Səudiyyə Ərəbistanının Ən-Nəsr futbol klubunun Portuqaliyalı futbolçusu Cristiano Ronaldo ictimai yerdə İranlı qızı qucaqlayıb öptüyünə görə şallaq cəzası ilə üzləşməyəcək. Bu barədə İranın İspaniyadakı səfirliyi məlumat yayıb. Biz İranda hər hansı beynəlxalq səviyyəli idmançının məhkəmə olunma ehtimalını qətiyyətlə inkar edirik. Onun Fatimə Həməmi ilə səmimi və humanis görüşü də yüksək qiymətləndirilib və həm xalqın, həm də ölkənin idman orqanlarının heyranlığına səbəb olub deyə səfirlik sosial şəbəkə hesabı da bildirilib. Qeyd edək ki, bundan əvvəl İran mətbuatında Ronaldonun futbolçunun portretini çəkən İranlı rəssam Fatimə Həmamini açıq şəkildə öpüb qucaqladığına görə 99 şallaq cəzası gözlədiyi barədə məlumat yayılmışdı. Hadisə Ronaldonun Asiya Çempionlar Liqasında yerli Persepolislə oyun üçün Tehran'a səfəri zamanı baş vermişdi. Futbolçu səfər çərçivəsində fanatlarla, o cümlədən Fatimə adlı rəssamla görüş keçirmişdi. Ronaldo fiziki məhdudiyyətli pərəstişkarı ilə ünsiyyətdə olarkən təşəkkür üçün onu qucaqlamışdı.